Gəncə şəhər sakini Aqil Əfəndiyev Daxili İşlər Nazirliyinin 102-zəng mərkəzi xidmətinə zəng edərək bacısının koronavirus infeksiyasından dünyasını dəyişdiyini və tətbiq olunan sərt karantin rejimi ilə bağlı çarəsiz olduğunu bildirib. Müraciətlə bağlı dərhal polis əməkdaşları xüsusi geyimlərdə məhkəmə tibbi ekspertizası və patologiya anatomiya birliyinin Gəncə şəhər şöbəsinə gələrək mərhumun cənazəsini xüsusi avtomobillə qəbristanlığa aparıb. Bu gündə çox ağır gündə biz çox çarəsiz qalmışdıq. Bu vaxt polis işçilərinə zəng elədik. Polis işçilərinə çox minnətdarımız, ailəmiz adından minnətdarımızı bildiririk. Ona bizə çox kömək elədilər onlar. Bizim yanımızda oldular. Onlar elə bil bizə qüvvət verdilər, güc verdilər. Karantin rejiminin qaydalara gözlənilməklə qadın İslami qaydalarına uyğun dəfn edilib.